rəssam öz əsərini kətan üzərində çəkirsə, bəstəkar öz musiqisini sükut üzərində yaradır. Azərbaycan bəstəkarı, əməkdar incəsənət xadimi Vaqif Gəraizadə də musiqisi ilə sükuta son qoyaraq, qəlblərə sirayət edən əsərlərin müəllifi kimi yaddaşlara həkk olub. Yaradıcılığında müxtəlif janrlara müraciət edən bəstəkar caz, pop musiqisinə çoxsaylı əsərlər bəxş edib. Bir sıra beynəlxalq festival və müsabiqələr laureatı olan bəstəkar öz ahəngi və özünə məxsus musiqi çalarları ilə çox ifaçının fəaliyyət yoluna çırağı olub. Onun Yarım Eşitsin Məni, Ey Mənim Dünyam, Sən Gedən Gündən, Səni Axtara-Axtara, Aləm Oyansın, Gözləyirəm, Al Bayrağa və çoxsaylı populyar bəstələri bu gündə dillər əzbəridir. İllərdə estradamızda yeni səhifə açan Aypara, W Trio, Şeron, Şərq Ulduzları və Şərq Çırağı vokal qruplarının yaradıcısı kimi Vaqif Gəraizadə Azərbaycan musiqisinə yeni nəfəs gətirib. Müəllimim haqqında danışmaq, ümumiyyətlə, mənim üçün böyük bir şərəfdir. Tək mən deyil, bütün tələbələr üçün. Çünki Vaqif Gəraizadə həqiqətən də bizə tək müəllimlik deyil, bizə həqiqətən də böyüklük eləyib. Vaqif müəllim həqiqətən də əl çatmaz və yaşadığı dövlət üçün çox lazımlı bir şəxsiyyət. Mən həqiqətən də fəxr eləyirəm ki, qürur duyuram ki, mən Vaqif Gəraizadə yetirməsiyəm. Buradan üzümü tutub Vaqif müəllimə elə efir vasitəsilə də sizə Allahdan uzun və sağlam ömür arzulayıram. Yaratdığı hər bir musiqi ilə fərqli bir seyir yaradan bəstəkarı biz də təbrik edir, yaradıcılıq yolunda uğurlar diləyirik. Xanım Paşazadə, Xavər Zayrova, Mədəniyyət Xəbərləri.